Atatürk və Ziya Bünyadov prospektlərinin kəsişməsində yerləşən Ayna Sultanova parkı artıq uzun müddətdir ki, təmirə bağlanıb. Son günlər Ayna Sultanova heykəlinin parkdan götürülməsi məsələsi mətbuatın gündəminə gəlib. Media yazır ki, təmir işlərindən sonra Ayna Sultanovanın heykəli bu parkda olmayacaq. Binəqədi rayon icra hakimiyyətindən Real TV-yə verilən məlumata görə, ötən ilin dekabr ayından cənab prezidentin sərəncamı ilə Binəqədi rayonunda abadlıq quruculuq işlərinin həyata keçirilməsi, o cümlədən Ayna Sultanova adına parkın yenidən qurulması məqsədi ilə 1.5 milyon manat vəsait ayrılıbdı. Həmin vəsait hesabına hazırda Ayna Sultanova parkında yenidən qurulması işlər aparılır. Məlumat üçün bildirim ki, işlər yəni öz axarında davam etdirilir və bu yay ayının 1-ci və 2-ci ayında artıq yenidən qurma işlərinin, yəni parkın təmirinin tam bitməsi nəzərdə tutulubdur. Parkda olan heykəlin götürülməsi isə müzakirə mövzusu belə ola bilməz. Çünki park uzun illərdir Ayna Sultanovanın adını daşıyır. Sadəcə olaraq heykəl orada restorasiyası, yəni yenilənməsi işləri gedəcək. Yəni park açıldıqdan sonra da heykəl tam yeni görüntüsündə vətəndaşların istifadəsinə veriləcək. Ayna Sultanova tarixi şəxsiyyət olsa da, müasir Azərbaycan tarixi üçün yadda qalan xidmətləri olmayıb. O, inqilabçı olub və müstəqil cümhuriyyətin devrilməsi üçün həyat yoldaşı Həmid Sultanov və qardaşı Qəzənfər Musabəyovla birlikdə əlindən gələni edib. Ayna Sultanova Azərbaycanın ilk diplomatı olub. Kimdir Ayna Sultanova? Bizim milli qəhrəmandır. Xalqımızın qəhrəmandır. Neyniyib ki? Vətən uğrunda canını qurban verib. Bu inqilabçı olub. Musabəyovun yoldaşı olub Qəzənfər Musabəyovun, yoxsa bacısı mı deyə yadımdan çıxıb. O Bakı Komunasının süqutundan sonra Azərbaycan Xalq Cümhuriyyətinə qarşı fəaliyyətini davam etdirmiş. Həştərxana gedərək orada müsavat hakimiyyətini yıxıb, yerində kommunist sistemli bir ölkə qurmaq üçün bolşeviklərə yaxından köməklik göstərmişdir. Cəmi 43 il ömür sürən Ayna Sultanova Azərbaycan SSR-nin Maarif üzrə Xalq Komissarı, Şərq Qadını jurnalının redaktoru, Azərbaycan tarixinin ilk qadın kabinet naziri, Xalq Ədliyyə Komissarı, Ali Məhkəmə sədri və ən nəhayət şəxsən Leninlə görüşən adam olub. Lakin 1930-cu illərin repressiyası ondan, həyat yoldaşından və qardaşından da yan keçmədi. Hətta o dövr üçün xalq düşməni kimi güllələnmə cəzasına məhkum edildi.